Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Qubadlı rayon prokurorunun köməkçisi Rəcəb Məmmədov vəfat edib. Reportun xəbərinə görə baş prokurorluğun kollektivi onun vəfatı ilə bağlı baş sağlığı verib. Müğənni Nuri sərinləndiricidən xəbər var. Bir az xəbər verir ki, sosial mediada müğənninin fotoları yayınlanıb. Fotoda Nuri'nin həyat yoldaşı da yer alıb. Paylaşım izləyicilərin marağına səbəb olub. Sözü gedən fotoları fotonu təqdim edirik.